İki gün davam edən konferansın ilk günündə Azərbaycanın Qarsdakı Başkonsulluğu, Qars Valiliyi və Bələdiyəsi, Qars, Qafqaz və Naxçıvan Dövlət Universitetlərinin professor müəllim heyəti və ictimaiyyət nümayəndələri İmumili Lider Heydər Əliyevin Qars şəhərindəki büstünü və Kazım Qarabəkir Paşanın abidəsini ziyarət ediblər. Sonra Aynalı Köşkdə Qars müqaviləsi 100 sərgisinə baxış olub. Elmi əsərlər toplusu 15 qəzet materialı, 10 müəllif nəşri olmaqla 30 kitab və ümumilikdə 46 eksponatın yer aldığı sərgidə müqavilənin tarixi, əhəmiyyəti, tərəflərin mövqeləri və maraqları barədə məlumatlar, tezis və məqalələr yer alıb. Sərgidə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun sərəncamı ilə hazırlanmış və Qars müqaviləsinə geniş yer verilən Naxçıvan tarixi çoxcildliyinin 2011-ci il 12 oktyabrda Behbud Ağa Şaxtaxtinskinin 130 illik yubileyi və Beynəlxalq Qars müqaviləsinin 90-cı il dönümünə həsr olunmuş Behbud Ağa Şaxtaxtinski və Qars müqaviləsi adlı konferans materialları nümayiş olunub. Naxçıvan Muxtar Respublikasının Moskva və Qars müqaviləsi ilə təsbit olunmuş ərazinin xəritəsi, Ali Məclis sədrinin sərəncamı ilə nəşr edilən poçt markası, müqavilənin tarixi əhəmiyyətini özündə əks etdirən foto şəkillər. Bu müqavilədə xüsusi rol oynayan şəxslərin fotoları da sərgidə maraqla qarşılanıb. Sonra təşkil edilən konfransda əvvəlcə şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Azərbaycan və Türkiyə Respublikasının dövlət himnləri səsləndirilib. Konferansda Naxçıvan Dövlət Universitetinin tanıtım videosu, 2-ci Qarabağ müharibəsi şəhidlərinin əziz xatirəsinə həsr edilmiş video çarx nümayiş olunub. Naxçıvan Dövlət Universitetinin rektoru Elburz İsayev konferansdakı çıxışında Naxçıvanın muxtariyyət statusuna təminat verən çox mühüm hüquqi, siyasi və beynəlxalq sənəd olan Qars müqaviləsinin hər iki qardaş ölkə üçün tarixi dəyərə malik olduğunu qeyd edib. Rektor Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun 2021-ci il 8 fevral tarixli Qars müqaviləsinin 100 illiyinin qeyd edilməsi haqqında sərəncamını və sərəncama əsasən Muxtar Respublikada həyata keçirilən tədbirləri diqqətə çatdırıb. O, həmçinin dil, din, ortaq dəyərlərə malik qardaş birliyindən doğan birgə konferansı 100 illik yubileyə samballı töhfə kimi dəyərləndirib. Qeyd edib ki, 1921-ci il oktyabrın 13-də Azərbaycan, Ermənistan və Gürcüstan SSR-nin daxil olduğu Zaqafqaziya Sovet Federativ Sosialist Respublikası ilə Türkiyə arasında Qars şəhərində bağlanan müqavilə Naxçıvan əhalisinin və ziyalılarının inadlı mübarizəsi, o cümlədən görkəmli diplomat Behbud Ağa Şaxtaxtinskinin prinsipal mövqeyi, Türkiyə tərəfinin ədalətli yanaşmasının nəticəsində əldə olunub. 20 maddə və 3 əlavədən ibarət olmaqla müddətsiz imzalanan müqavilənin 5-ci maddəsi bilavasitə Naxçıvanın statusu ilə bağlıdır. Rektor qeyd edib ki, İmumili Lider Heydər Əliyevin bir millət iki dövlət şüarı ilə inkişaf etdirdiyi qardaşlıq əlaqələri bu gün də ölkə prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Azərbaycan Respublikasının Qarsdakı baş konsulu Nuru Güliyev, Qars Qafqaz Universitetinin rektoru Hüsnü Kapu, Qars valisi Türkiyə Rüksüz konfransda çıxış edərək 2-ci Qarabağ müharibəsində qazandığımız zəfərin bir illik ərəfəsində qeyd edilən 100 illik yubileyin xalqımız üçün tarixi əhəmiyyətə malik olduğunu, qardaş ölkə universitetləri arasındakı əlaqələrin əhəmiyyətini vurğulayıblar. Qars antlaşması Kafkasya'daki bütün sorunların çözülməsinə nədən oldu. Çünki sorunlar gerçəkdən 28'den itibaren Kafkasya'da hem Rusya'nın aşağıya doğru inmesiyle hem Azerbaycan'ın bir kısmının İran'da kalmasıyla 1828'den sonra daha sonra Ermenilerin Türklere yaptığı mezalimle zira Gürcistan'ın orada Acaralılara ve o bölgede Türklere ve Müslümanlara daha sonra yaşayacağımız gibi Ahıska'da olduğu gibi sürgünlerin ve çeşitli mezalimlerin olması, Anadolu'da ve kendilerine göre Ermenistan olarak tabir ettikleri Batı Ermenistan dedikleri aslında Türk yurdu olan Anadolu'da ve Bakü'ye kadar olan kısımda şöyle de diyebiliriz aslında Kars, Tebriz ve Bakü üçgeninde, büyük bir üçgende Ermenilerin yapmış olduğu bütün mezalimlerin de sonlanmasına sebep olmuştur. Bugün Azerbaycan'ın Karabağ zaferiyle taşlandırdığı yeni bölgesel düzende, işte en son Şuşa beyannamesi, öncesinde 10 Kasım tarihli mütareke, Kars Antlaşması'nın bölge için ne kadar önemli olduğunu bir kez daha bizlere ifade etti. Bölge ülkelerini ifade etti ve
Ermenistan hariç Gürcistan, Azerbaycan, Türkiye bu Kars Antlaşması'nın antlaşmasına yaptıkları bütün antlaşmalarda atıf yaptılar. Bunu daha da geliştirdiler. İşte bu Kars Antlaşması'na atıf yapılan en önemli beyanname Şuşa Beyannamesi. Burada da Türkiye ve Azerbaycan Kars Antlaşması'nı daha bir üst seviyeye, daha bir üst segmente çıkarmak için bölgedeki şartları çok önemli kararlar aldılar. Dolayısıyla 100. yılında bu antlaşmanın anlam ve önemi çok daha kıymetli oldu. Bölgesel barış açısından kıymetli oldu. Bu bağlamda bu Beynelar Konferansı düzenleyen Nahçıvan Devlet Üniversitesi'ni tebrik ediyorum. Kars Antlaşması'nın günümüzün sosyoekonomik konularına çok önemli siyasi, iktisadi ve sosyal yansımalar olduğunu söylemek mümkün. Çünkü Kars Antlaşması, 13 Ekim 1921'de imzalanan Kars Antlaşması'yla Türkiye'nin Nahçıvan konusundaki garantörlüğü tescillenmiş ve Türkiye'nin Kafkasya ile ilişkileri netleşmiştir. Ve buna aynı dönemlerde Mustafa Kemal Atatürk'ün İran'la anlaşıp Nahçıvan'la Türkiye'nin kara bağlantısını kurması da artık bu ayrılmaz ilişkileri ya da tarihi birlikteliği perçinlemiştir ve bunun gelecek yüzyıllar boyunca devam edecek bir konu olduğunu gösteriyor. Ve işte o gün imzalanan Kars Antlaşması'nın en son Karabağ Zaferi ile birlikte önemi bir kez daha ortaya çıktı. Ve Türkiye ile Nahçıvan'ın özellikle Karabağ'ın olması böylece Türkiye'nin Kafkasya'ya, Orta Asya'ya ve diğer dünya ülkelerine ulaşmasında bir anahtar rolü üstlenmeye başladı. Sonra Nahçıvan Devlet Üniversitesi adından ülkemizin Kars'taki başkonsulu Nuru Guliyev, Kars Kafkas Üniversitesi'nin rektörü Hüsnü Kapu ve Kars valisi Türker Öksüz'e hatıra plaketleri təqdim edilib. Konferans ikinci gün öz işini iki bölmədə davam etdirib. Hər bölmədə 6 alimin çıxış etdiyi bölmə iclaslarında Kars müqaviləsinin tarixi dəyəri, müasir mediada yeri və Nahçıvanın muxtariyyət statusunda mühüm əhəmiyyət daşıdığı diqqətə çəkilib. Səadət Əliyeva xanım, Rüstəmzadə, Akşin Məhərrəmov, xəbərlər.